Aguş. Bizim niye gider Amerika çizmemişsiniz sizle? Evet, çünkü Amerika'ya yaranmamışım böyle. İndi Amerika çetiri, siz ne nefer çetiri Amerika'nın? Akuşlar'da yerleştirdiniz de yerleştirdiniz. Onun ne tepkisi? Yaşı, hardan başlayalım? 1677. Yani başlayalım da 1607'den. 1607'de Abuş'ta ilk kolonya salınır. Kolonya. Yani bu kolonya nedir? Jamestown. James kimdi? Kral Eylül. Birinci James. Birinci James'i Bizans'la öğrenmişti İngiltere'de. Birinci Karl adı. Yok Karl adı. Diğer belli birinci Yakov adıyla. Birinci Yakov hangi sülaleden idi? Stuartlar. Stuartlar. 1603'ten gelmişler. Belli 1603'ten Stuartlar hangi sülaleni əvəz eləmişdi? Tudorlar. Tudorlar ne vaxt gelmişti? 1585'den 1608'e. Belli. Tudorların üç tane nümayəndəsi var idi. 7. Henrik. 7. Henrik. 8. Henrik. 7. Henrik. Yekaterina. Yekaterina. Bir otuzu var. Yelizavetadır. Yaxşı. Yelizavetadır. İndi. Amerika ne vaxt kəşf olunub? Onu deyelim. 1997. 92. 92. Kimin səyahəti o? Kristofor Kolumb. Düzdür bir deyil, ama Kolumb ömrü boyu bilmiyor ki. Hayatta şansı dediler mesela burada. Ondan sonra Amerika Vespucci'nin adıyla adlanır Amerika. Bəs ilk dünya səyahətinə baxdı. Peyğəmbər yazdı. 1519-1522. Üçüncü qrupdur da ona görə çox da şeylə deyil. Mənim 1497. 1497-də yox, 98-də Qalmanın səyahəti var. Amerikanın orada da Sudan kəşf edirlər. Burkina Faso olmaq. Yaxşı. İndi ilk dünya səyahətini hansı dövlət yerinə yetirmiş? Portuqallar. İspan. Portuqallar və İspanlar səyahətə bunlar gəlirlər. Yok, biri Portugaliyadır, biri İspanya. Ronaldo'da biri Messi'dir. Messi sadece İspanya'dır. İspanya'da kasa oldu. Ya İspanya'da oynuyordu da. Hala da oynuyordu. Ben de İspanya'da kasa oldu. Yani evet, Argentina'da İspanya'da. Yaxşı, geldi Abuş'a. Abuş'a 1607'de ilk kolonya saldı. Kimler? İngilizler. İngilizler bakın. Dünyadaki büyük coğrafi kəşflər başlayır, İspanya ve Portugaliya gedirlər. İngiltere hələ ki gözləyir ki, birinci olaraq qabağda geçsinler, orada ne bileyim, yerli əhali ilə məsələni həll eləsinler. Çünkü İspanlar orada ciddi şəkildə təmizləmə həyata keçirirlər. Ondan sonra İngiltere fəaliyyətə başlayır 1607'də. Əsasən də bu koloniyaya gələnlər kimlərdir? İngiltere'de bu puritanlar deyir diye. Neyistan perdendi o kilisedeki o yersizliği. Onları gönderirler ölçe daxilindən. Veya narazı kimler varsa onları gönderirler ki gelsinler bu koloniyalarda kalsınlar. İngiltere'nin merkezinden uzaklaşsınlar. Ondan sonra orada başka koloniyalarda var. Fransa'nın koloniyaları olsun. Digər İngiliz koloniyalarıdır. Bunları öğrenmeye çok ihtiyaç yoktur. Biz esas gelirik hansı gelirik. Gelirik hansı dövrə? 18. əsrin ortalarına. 18. əsrin ortaları biraz dünya tarixi için güzel dövrlər. Çünkü dediğim harika bəli, orada 1700. Danışmadım. 1756-1763 illərdə tez 63. ildə nə olmuşdu Azərbaycanda? Hayır, 1763. Şiraz qonaqlığı bir de... Şamaxıda iki hakimiyyətliyə son qoyulması. Bəli, Şamaxıda iki hakimiyyətliyə son qoyulması. 1756-63 yeddili müharibəli Avropa dövlətləri əsasən İngiltərə ilə Fransa bir-birinə mübarizə aparır. O tərəfdə də Avstriya, Prusiya var, onların yanında Rusiya. Neyse de yeddili müharibədir. Müharibə təbii ki kim qalib gəlir? İngilizlər qalib gəlirlər. Fransızlar məğlub olurlar və İngiltərə Fransanın əlində olan koloniyalarını alır. Amerikadakı koloniyalarının hamısı, üstəlik Kanada keçir hara? İngilizlərə. Bir də Hindistandan Bengaliya keçir İngilizlərin əlinə. Kanadaya nə vaxt dominion hüququ? 1867-də. 1867-də İngiltərədə başqa nə olur? Parlament. İkinci parlament islahatına görə kimlər? Kimlər araşdıran? İngilizlər Fransız dedi, əsl dövlət dedi. İki dil idi Kanada, iki dil. Azı çox ştatlarda İngilis dilində. Bir də Quebec-də zaddadır Fransız dili. Mənim hazır bəli.
1867'de ikinci parlament islahatına göre. Şimdi dolandı ve çayemez dolandan. Parlament ne vaxt faaliyete başlamıştı İngiltere'de? 1865. Ne vaxt 1843'de Lord'un parçası. Bəs bu nümayəndələr parçasının hüquqlarını kim məhdudlaşdırmışdı? 8-ci Henry. Yedinci Henrik'te Tudorların ilk nümayəndəsi. Bununla biz deyirik ki, İngiltərədə mütləqiyyət, yəni kralın tək başına idarə edir. Sabah böyük nəticə gözləməyin də bizdən. Mütləq mənə. Niyə ki? Əldən gözləməyin. Niyə? 9 yaşı çıxacaq, yoxsa. Bağrıma daş basarım. Bu dəfə ki sizin şeyi keçərəm. Mən mənim dəsəkə yaxşısına gələcəyəm. Yəni, da çox bir şey görsəm. Yəni, ümid edirəm yaxşı olar. Amma mən partdırdım. Hə, yaxşı. Bir də İngiltərə parlamentinə aid olan digər məsələləri deyək. Dedik ki, 7-ci Henrik nümayəndələr palatasının hüquqları məhdudlaşdırdı. Bəs 1-ci Karl nə vaxt parlamenti qurmuşdu? 1629-da. İngiltərə nə vaxt parlamentli monarxiya olur? 1607'de İngiltere bu 7'li müharibədə qalib gəlsə də ciddi şəkildə borcları var. İqtisadi böhranın içərisindədir və bu iqtisadi böhrandan çıxmaq üçün öz sənayesini, xəzinəsini doldurmaq üçün kimi 6-cı çıxdan da dəs keçmirəm deyirsiniz, yəni bəli, vergiləri yükləyir kimin üzərinə? Vergi yüklənir koloniyaların üzərinə. Koloniyalar nədir? İngiltərənin müstəmləkəsi. Müstəmləkə və yaxud müstəmləkə ticarəti nə deməkdir? Məsələn, mən tutaq ki, Jamestown koloniyasıyam, orada yaşayan əhaliyəm. İngiltərə bizə deyir ki, sən burada nə fabrik, nə manufaktura, nə başqa istehsal müəssisəsi aça bilmərsən. Məsələn, bizim tək işimiz nədir? Koloniyada olan pambıq tutaq ki, da. Biz pambığı yığırıq, İngiltərə gəlir bizi, bizdən pambığı alır. Tutaq ki, nə bilim, bir manata kilosu. Çox dedim ama yenidən. Aparırlar onu İngiltərə. Bu pambığdan bilirsiniz ki, müxtəlif məhsullar hazırlanır. Bir yerə paltarın özü. Bir neçə geyim və yaxud başqa şeylər hazırlanır. O təzədən İngiltərədən qaytarılır hara? Koloniyalara. Bu dəfə onun qiyməti neçə olur? Təbii ki, 30 manatdır. Deyin, investisiyasının. 30 manatdan indi yuxarı. Baxın problemə. Halbuki bizim özümüzdə olan faktorlar falan olsaydı, biz öz xam malımızdan öz məhsullarımızı istehsal edə bilərdik. Amma təbii ki, bu İngiltərəyə sərf eləməyəcəkdi. Növbəti bir məsələ İngiltərə nə edir? 1763-cü ildə elə bu koloniyaların köçməsini qadağan edir. Çünki sən birinci narazılıq olanda ilk ağılına gələn şey nədir? Köçüb getmək. Deyir ki, köçə bilmərsən. Növbəti 1765-ci ildə möhür rüsumu və yaxud gerb rüsumu. Bəli, deyir ki, koloniyalarda nə istehsal olunsa və yaxud nə kimi çap məhsul olsa hamısına möhür vurulacaq və onlardan rüsum alınacaq, vergi alınacaq. Son olaraq biz bu etirazımızı koloniyalar olaraq harda bildiririk? Bostonda. Bəli. 1773-cü ildə qəşəng bir hadisə başlayır. Boston başlayır. Yəni baş verir. Boston çay məclisi, ya nə bilim Boston çay qonaqlığı da deyirlər. Yəni İngiltərədən çay olub ki, yoxsa Hindistana? Təbii ki, İngiltərə ən böyük imperialist dövlətdir. Bu şeydən götürür, müstəmləkədən götürür, gətirir özündə onu yaxşı istehsal edir, aparır başqa müstəmləkəyə satır. Təbii ki, başqa ərazilərdən, İngiltərədən çay harada gəzir, yoxdur. Çay məclisinin mahiyyəti nədir? Bizdə bunu əvvəl dərsdə qonaqlıq yazırlar, Boston çay qonaqlıq. Hamımız elə bilirdik ki, orada oturub yeyib içirlər. Amma elə deyil, yox. Bu, obüsü məclisi. Sənin müəllimin kim olub? Bu mahiyyəti nədir? 1773-də kolonistlər İngiltərə tərəfindən onlara böyük bir cəmidə çay gətirir.
Bunlar sahildə həmin o gəmidəki bütün çayları boşaldırlar hara? Dənizə. Məclis budur. Bəli. Boston çay məclisi budur. Ondan sonra nə? Nəhayət gəlib çıxırıq nəyə? İstiqlaliyyə. Bəli, istiqlaliyyə.